bastırıp dışarı zərbə. Sol çəkil, sağından da qulaq nahiyəsinə zərbə vurursunuz. Göstər, güdər, gəl. Zərbə. Göstər, tərsən. Zərbə. Sağ diz üstə düşürəm ki, zərbən daha güclü olsun. Yəni, havadan qalıb, belə çatmayın. Bundan qədər. Özüm çatmayın. Buradan belə qalmayınca, zərbə. Bundan sonra lazım olsa, kontrol da keçə bilərsiniz. Göstərək bax. Deməli, bir, blok. O bir əlindən təzik. Blok, sonra zaxlaq. Birinci zaxlaq getir. Belə deyil, parmaqlar getir. Blok, zaxlaq. Aşağıya doğru, düz yox. Belə yox. Tarazıdan çarmalıyıq. Aşağı çəkir mənə doğru, bu isə uzağa doğru. Yavaş ol. Bir. Bir. İki. Və üç. Zərbədə qulaqlar. Oldu. Bir ələ buradan göstərək. Bir. İki. Üç. Zərbə.